İtin anatomik quruluşunda sizə bir şey göstərməyə çalışacağım. O deri, skelet quruluşuna diqqətli olmaq lazımdır it seçəndə. Çünki skelet quruluşu itlərin işləmə qabiliyyəti üçün, funksiyası üçün çox vacib bir şeydir. Niyə? Özünüz başqa it cinslərində baxa bilərsiniz. Baxın, bu itdə ayağında elastiklik var. Baxın sümük quruluşuna, buranı çək. Sümük quruluşunda elastiklik var. Arxa itələmə qabiliyyəti çox yaxşıdır. Bunu nədən seçirik? İt var ki, misal üçün, baxın, idella düz duruşdadır. Eləmi? Baxın, bu itin elastikliyi deməkdir. Necə elastikliyi deməkdir? İtələmə qabiliyyəti yaxşıdır. Çünki itdə prujinluq var. Mənim qolumu çək. Misal üçün, qol belə olsa, mən qaçanda daha çox itələyə bilirəm. Prujinluq daha çoxdur. Elastiklikdir. Amma bu it düz durduğu yerdə, baxın, ayaqlar, bax. Əgər ayaq, indi tuta bilmirəm, belə bir dəqiqə. Bax, belə deyim də, ayağı misal üçün belə deyil, biraz belədir, bu quruluşdadır. İt qaçmaq istəyəndə təkan ancaq bu qədər verə bilir. Bir var bu qədər təkan verəsən, bir də var ki, qaçanda bu qədər təkan verə biləsən. Ona görə damazlıq olsun, nə olur olsun, it saxlayanda, seçəndə əsas da yetişdiricilər belə anatomik quruluşa önəm verməlidir. Bir də elə it var ki, misal üçün, it ilə düzdür. Bir də elə it var ki, misal üçün belə deyim də sizə, bu qabaq ayaqları çox qabaqda olur. İt belə durur. Qaçanda çox təkan verə bilmir. Çünki bunların burada bağlı olan bir sümüyü var. O sümüyə əsasən üstünlük verilir yetişdiricilər. Onu da buradan seçmək olur. İndi mən burada misal üçün hər şeyi uzun danışsam, bunu məncə çox adam dərk etmək biraz çətin olasıdır. Buna biraz göz tərəzisi, yəni təcrübə lazımdır. Əsas buna dedim ki, anatomik quruluş nə üçün vacibdir? İtələmə qabiliyyəti yaxşı, itin ola bilsin xarakteri işləmə, xarakter cəhətdən ruhu işləməyə çox uyğundur. Amma sən bunun skelet sümüyü düzgün olmadığı üçün it tez yorulur. Ona görə anatomik quruluşun vacibliyi budur. İşte bu qədər.